Dan tərk olunmasına imkan verməyəcək. Ona görə də mən bugün Azərbaycan xalqına müraciət eləmək istəyirəm. Azərbaycanın 6 rayonunu müəyyən siyasi dairələrin dəstəyini qazanmaq, hakimiyyəti uzatmaq naminə Azərbaycanı doldurdular. Seçkiləri sataşdırdılar. Çoxlu sayda razılaşdırılmış hala keçildi. Çox böyük təəssüf hissilə qeyd edirəm ki, bizim paçağımız heç də bütün halına xalqımız rəqbələnmədi. İnsanlar uğrunda qanunların imkan verdiyi hastalərlə mübadələ əvəzinə inkarları seçdilər. Mən öz çıxışımı bu cür bədbir notla qutarmaq istəmirəm. Sizi nəzərinizə çatdırmaq istəyirəm ki, bu cür Azərbaycanda yeni bir dönəmin başlanğıcıdır. Xalqımız getdikcə təşkilatlanır, millətimiz getdikcə daha əzimlə öz mübarizəyə qoşulur. Mən bunu birinci növbədə Azərbaycan Xalq Cəbhəsi Partiyasının təşkilatlanmasındakı kəmiyyət və keyfiyyət dəyişikliyinə, bir də ki, bu meydanda artan insanların sayıyla izah edirəm. Biz gələcək oynamız edirik. Mən izah edirəm ki, Azərbaycanda baş verən bu müsbət bu meydanda olan insanlardır. Siz öz mübarizliyəsiniz. Fədakarlıqla Azərbaycana nümunəsiniz. Mən sizin başında baş əyirəm. Hamınıza təşəkkür edirəm. Mən sonra bildirmək istəyirəm ki, bizi təşəkkür olan müəllifdir. Mən xoşbəxtim qoşaq, bu ağırlığa deyirəm. Növbət aksiyalarda görüşənə də. Bu yer yoxdur da. Yer yoxdur. Vətən düzəldəm gərək, bundan da mehriban, bundan da qəşək. Qoy onun nə lefti, nə qazı olsun, nə aradan kəsən arazı olsun. Heç buğan düzü də olmur, olmasın, Xəzər dənizi də olmur, olmasın, yox. Dənizə dəymə, qoy dəniz olsun, amma indikindən qoy təmiz olsun. Onun balıqları zəhərlənməsin, onun sahilləri təpərlənməsin. Özümə bir vətən düzəldəm gərək. Özümə bir vətən düzəldəm gərək. Bir üzü daş olsun, bir üzü ipək. Daş olub pislərin başına əssin. Yaxşılar qoy ipək üzündə gəssin. Gəssin çəmənləri, yaşıllıqları. Gəssin gecə gündüz yaxşılıqları. Özümə bir vətən düzəldim gərək. Qapısı ağzında yekə bir köpək. Bura pis niyyətlə gələnə hürsün, lap bizə uzaqdan hürənə hürsün, heç kimə o quyruq bulamasın o, heç kimin qabını yalamasın o. Özümə bir vətən düzəldəm gərək. Özümə bir vətən düzəldəm gərək. O vətən tək olsun gözəllikdə tək. Bütün kainata sorağı düşsün. Onu görənlərin tamahı düşsün. O vətən həm anam, həm də ki balam. Yəqin o vətəndə qərib olmaram.
qalan vətənlər. Bağışlayın. Vətəndaşlıq borcu yalnız hansısa qrupun məsuliyyəti deyil. Etiraz etmək yalnız bir qrupun səlahiyyəti deyil. Əgər vətən dardadırsa, əgər pis nümunələr, neqativlər vətəni mühasirəyə alıbsa, uşağı da, yaşlısı da, qocası da, cavanı da, qadını da, kişisi də hamı birlikdə döyüşməlidir. Hamı birlikdə haqqın tələb eləməlidir. Vətən o zaman ağ günə düşür ki, qara buludlar o zaman vətənin üzərindən geri çəkilir ki, hamılıqla, məndən keçdi qardaşıma dəydi deməməklə, onsuz da hələ mənə çatmayıb deməməklə, bəhanə axtarmamaqla vətən uğrunda döyüşürsən, müsbət nümunələri görürsən, yaxşıların sırasına qoşulursan. Mən indi çıxış üçün sözü Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Mübariz xanım Gültəkin Hacıbəyliyə verirəm. Çeynəndi yetər varlığımız cəhl ilə qəhrə. Doğrandı mübarək vətənim bağrı səbəbsiz. Birlikdə bugün tapmalıyıq dərdinə çarə. Can qardaşı, qan qardaşı, şan qardaşıyıq biz. Millət yoludur. Haq yoludur tutduğumuz yol. Ey haq, yaşa, ey sevilət. Yaşa, var ol. Yaşa! Yaşa! Freedom! Millətimizin haqları və hüquqluları uğrunda mücadilənin bu yüksək kürsüsündən sizi salamlayıram. Ey mənim can qardaşlarım, qan qardaşlarım, şan qardaşlarım, eşq olsun sizlərə. Mən bilirəm ki, bu meydana toplaşmaq hər birinizdən bir fədakarlıq tələb edir. Mən bilirəm ki, bu meydana gəlmək böyük məhrumiyyətlərdən keçmək hesabına başa gəlir. Mən bilirəm ki, bu insanların bura toplaşmasına mani olmaq üçün hakimiyyət hansı üsul və metodlardan istifadə edir. Bizi polislə hədələyir, mikrofonu kəsir, yolu kəsir, burada iştirak edən insanların mitinqdən sonra işdən çıxarır, ailə üzvlərinə təqib edir. Ancaq buna baxmayaraq, bugün bu meydana toplaşan millər bilsinlər ki, siz bu millətin, bu vətənin yükünü, şərəf yükünü, ləyaqət gül yükünü, tarixi keçmiş qarşısında məsuliyyət yükünü öz şeynində daşıyan bu vətənin daşlarısınız, bu vətənin zərrələrisiniz, bu vətənin əsl vətəndaşlarısınız. Eşq olsun sizlərə. Azadlığa, ədalətə, demokratiyaya mübarizəsiz nail olmayıb. Heç kimi ovuc içində azadlıqları hədiyə etməyiblər. Siz gözəl bilirsiniz ki, azadlıqlar, hüquqlar verilmir. Azadlıqlar, hüquqlar alınır. Və bu hüquqlar uğrunda, bu azadlıqlar uğrunda mübarizə etmək hər bir millətin şərəf məsələsidir, ləyaqət məsələsidir. Bu ləyaqət savaşında, bu şərəf davasında olan hər bir kəsə eşq olsun deyirəm. Bəzən bu meydana toplaşan insanlara rişxənd edənlər də tapılır. Bəzən bu meydana toplaşan insanlara niyə ora toplaşırsınız, nəyi dəyişə bilərsiniz, nəyi gücünüz çatır deyənlər də tapılır. Bəli, biz bugün bu vəziyyəti dəyişməyə gücümüz çatmır. Amma biz həm də Azərbaycanı, sizin Azərbaycanı dəyişərək Özbəkistana, Türkmənistana çevirməyinizə imkan vermirik. Bax, buna görə biz buradayıq və hər şeydə meydanda olacaq. Çox təəssüflər olsun ki, bəzən
yox intihar yolunu seçirlər. Canlıda bu gözəlim ölkəni tərk etmək yolunu seçirlər. Çarəsizliyə, ümitsizliyə qapılırlar. Ancaq bu çıxış yoludur mu, əzizlərim? Mən sizə müraciət edirəm, əziz dostlar. Bu çıxış yoludur mu? İntiharlar çıxış yoludur mu? Ölkəni tərk edib getmək çıxış yoludur mu? Ölkəmizdə qalmalıyıq. Bu ölkəyə uğrunda mübarizə aparıb, bu ölkəni xilas etməliyik. Bu bizim babalarımız qarşısında müqəddəs borcumuzdur. Bu bizim böyük öndərimiz Məmmədəmin Rəsulzadənin ruhu qarşısında böyük borcumuzdur. Bu bizim o bayrağımız qarşısında böyük borcumuzdur. Bizim vətənimiz dünyanın ən gözəl ölkələrindən biri olmağa layiqdir. Bizim ölkəmiz 1918-ci ildə dünyaya bir günəş kimi doğmuşdu. Bütün müsəlman şərqində dünyada ən öncül ölkələrdən biri idi insan haqları və demokratiya sayəsində. Belə bir gözəlin məmləkəti, belə bir zəhmətkeş fədakar xalqı olan ölkəni xilas etmək bizim məsuliyyətimizdir. Biz nə üçün bu meydandayıq? Biz nə istəyirik? Məyər biz çox şey istəyirikmi? Biz Azərbaycan konstitusiyasında təsbit olan haqlarımızı istəyirik. Biz bu haqlardan başqa heç nə istəmirik. O konstitusiyanı ki, bu Milli Məclis qəbul edib, o konstitusiyanı ki, qorumağa bu dövlət borcludur, bu hakimiyyət borcludur. Biz təhsil haqlarımızın bərpasını istəyirik. Bilirsinizmi ki, bu il 9-cu sinif şagirdləri arasında buraxılış imtihanları verən bizim şagirdlərimizin 90% riyaziyyatdan 2 qiymət alıb. Bunu bilirsinizmi? Bunun nə demək olduğunu bilirsinizmi? Bu demək deyil ki, millətin gələcəyi uçurum qarşısındadır. Və biz zombiləşmiş, savadsız gəncliyimizin yetişməsinə yox deməli deyilik mi? Biz Ömər övladlarımızı bir ovuç qudurğan məmur övladının, bir ovuç harın məmur övladının qulu köləsi olaraq mı böyüdürük? Bununla barışacaq mı biz? Biz normal səhiyyə hüququ istəyirik. Biz normal səhiyyə sistemi istəyirik. Biz elə bir səhiyyə sistemi istəyirik ki, orada insanların sağ ayağının yerinə sol ayağını kəsməsinlər. Çoxmu şey istəyirik. Biz elə bir səhiyyə istəyirik ki, bu səhiyyə ana və uşaq ölümlərinin səviyyəsinə görə dünyanın ən geridə qalmış ölkələrindən, ən geridə qalmış Afrika ölkələrindən belə geridə qalmasın. Çoxmu şey istəyirik biz. Biz ədalətli cəmiyyət istəyirik. Biz vicdanlı cəmiyyət istəyirik. Biz elə bir cəmiyyət istəyirik ki, orada iki nəfərin ölümünə bais olmuş qəza nəticəsində, içkili vəziyyətdə qəza törədib, iki nəfərin, onlardan biri xalq artistimizin bizim ailəsidir, yoldaşıdır, nəvəsidir, iki nəfərin ölümünə bais olmuş qudurğan məmur övladı 3 ildən sonra əff olunub azadlığa çıxır. Amma canını, bədənini, ayağını, bədəninin əzalarını Qarabağ uğrunda qurban vermiş birinci qrup əlili Asif Yusifli hələ də məhbəsdə çürüyür və əhv olunmur. Buna mədalət deyək, bu mədalət. Analara tuturam və burada bu meydanda olmayan xalqımın analarına, bacılarına tuturam. Əziz analar, əziz bacılar, biz nə istəyirik? Biz istəyirik ki, övladlarımız hərbi xidmət keçərkən, vətən qarşısında borclarını yerinə yetirərkən ölməsinlər. Biz əsgər ölümlərinə son deyirik, məyər çoxmu şey istəyirik? 21 yaşlı İlkin Rüstəmzadə əsgər ölümlərinə son dediyi üçün hələ də həbsdədir. 4 ildir bu gəncin həyatı məhbəsdə çürüyür. Biz bu cür haqsızlıqlara yox deyirik, məyər çoxmu şey istəyirik? Biz doğma torpağımızı istəyirik. Biz 20
həsrəti ilə yanırıq. Biz ana südü qədər halal torpaqlarımıza qovuşmaq istəyirik. Ancaq Asif Yusiflini neçə illərdir şərliyib həbsə saxlayan hakimiyyətdən biz Qarabağ olma bilərikmi? Qarabağ sevgisi olan hakimiyyət Asif Yusiflini Qarabağ qazisinə qarşı bu qədər zülm edə bilərmi? İstefa! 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 Biz korrupsiyaya son deyirik. Əziz dostlar, pensiyalar cüzidir. Maaşlar cüzidir, insanların heç bir həftə dolanışına yetmir. Hər ilin başında pensiyaları, maaşları artıranda nə qədər artırırlar? 1 manat 15 qəpik, 56 qəpik, 17 qəpik. Artımlar bundan ibarətdir. Amma dövlət büdcəsini talan edəndə nə qədər talan edirlər? Milyonlarla talan edirlər, milyardlarla talan edirlər. Bu yaxınlarda bir araşdırma ortaya çıxdı. Məlum oldu ki, son referendumda, deməli, dövlət büdcəsinə həmin referendumun keçirilməsi 22 milyon manata başa gəlib. Seçki kabinələrinə vurulan bir lampanı, bir işıq lampasını, birini bilirsinizmi neçədən rəsmiləşdiriblər dövlət büdcəsinə? Bizim cibimizə o işıq lampası, o lampa bilirsinizmi neçəyə oturub? 25 manata, 25 manata lampa görmüsünüz? Toptan 2 manata. İstefa! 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 Korrupsiya, rüşvətxorluq, monopoliyalar bu ölkənin iqtisadiyyatını məhv edir. Bu ölkənin gələcəyini məhv edir. Biz Azərbaycan hökumətindən islahat gözlədiyimiz bir vaxtda bunun əvəzində islahat olaraq pensiya yaşını 65 yaşa qaldırırlar. Budurmu sizin islahatınız? Bilmirsinizmi ki, Azərbaycanda insan həyatı çox qısalıb? Bilmirsinizmi ki, bizim bütün kənd bölgələrində işsizlik başalıb gedir? İnsanlar hər il işıq pulu, hər ay işıq pulunu vermək üçün, qaz pulunu vermək üçün gözlərini... Mağazalar olan borclarını ödəmək üçün gözlərini pensiyaçıların pensiyalarına tikiblər. Belə olan vaxtda pensiyaları, pensiya yaşını 65 yaşa qaldırmaq nə deməkdir? Bu insanları həyatdan məhrum etmək demək deyilmi? Şəhərlərdə də istəyir var. Aprel ayın 6-sında Avropa Parlamentində səs vermə oldu. Həmin səs vermənin nəticəsində Avropa deputatları, Avropa Parlamentinin üzvləri Ukrayna vətəndaşlarının da Avropaya vizasız gediş gəlişinə hə dedilər. Ukrayna ilə Avropanın sərhədlərini qaldırdılar. Bundan öncə Gürcüstanla Avropanın sərhədləri qaldırılmışdı. Baxın, bax, yaxınlıqda, qonşuluqda Gürcüstan Mart ayının 28-dən etibarən Avropanın bir parçasına çevrilir. Avropaya vizasız gedib gəlir. Ancaq biz bəzi hallarda bizim rayon maşınları, rayon nömrəli maşınlar Bakının sərhədini vizasız keçə bilmir. Budurmu demokratiya? İstefa! İstefa! Məyər bizim xalqımız, Gürcü xalqından daha tənbəldir. Daha az zəhmət keçdi, daha az fədakardır. Məyər biz demokratiyanı Gürcülərdən, Ukraynalılardan daha az haqq edirik. Məyər bizim haqlarımız uğrunda mübarizə aparsaq, biz də onların əldə etdikləri nəticəni əldə edə bilməyəcəkmi? Əlbəttə edəcək. Əlbəttə edəcək. Və mən bugün özümü sizə tutaraq deyirəm. Əziz dostlar, əziz bacılar və qardaşlar, bu mübarizədə var mısınız? Var! Bu mübarizədə sona dək bizimlə birlikdə misiniz? Var! Gözəlim Azərbaycanımızı dünyanın ən gözəl ölkələrindən birinə, ən inkişaf etmiş ölkələrindən birinə çevirməyi hədəfləyən mübarizədə sona dək birlikdəyikmi? Bir daha! Bir daha eşitmək istəyirəm. Mən
sözümün çıxışımın sonunda bir daha sizə müraciət edərək deyirəm. Bizim hədəfimiz Avropanın bir parçası olmaqdır. Biz Avropa Birliyinə inteqrasiya etmək istəyirik. Çünki dünyanın, dünya ölkələrinin qabaqçıl dünya ölkələrinin bir ailəsidir. İnsan hüquqlarına yüksək dəyər verən bir ailədir Avropa Birliyi, Avropa məkanı. Biz özümüzü bu məkanın ayrılmaz tərkib hissəsi görürük. Amma biz heç bir halda beynəlxalq təşkilatlardan, başqa dövlətlərdən mədət ummuruq. Onlar bizə müəyyən dəstək verirlər, siyasi dəstək verirlər, müəyyən bəyanatlarla bizim haqqı işimizi müdafiə edirlər. Sağ olsunlar. Ancaq bizim bütün mübarizəmizin hədəfi sizlərsiniz. Bütün gözləntilərimiz sizdəndir. Əziz bacılar və qardaşlar, bu ölkədə demokratiya qurmaq, bu ölkəni xilas etmək, bu xalqı əsarətdən qutarmaq, insanlarımızı sözün həqiqi mənasında səfalətdən qutarmaq, bank kreditlərinin girovluğundan qutarmaq, yalnız yaşamağa yox, ölümə kifayət edən az sayılı məvaciblərdən və pensiyalardan qutarmaq bizim məsuliyyətimizdir. Var olsun sizə, eşq olsun sizə, sağ olun. Əzizsən vətənlər, uzun illərdir bizi elə işlərlə məşğul ediblər ki, həqiqi işlərimizi unutmuşuq. Kredit borcu ödəməyin dərdinə düşmüşük. Ayın axırına o pulu necə ödəməyin yollarını axtarmışıq, amma vətəndaşlıq borcunu unutmuşuq. İşığın, qazın sayğacına gözümüzü dikmişik ki, görəyin bu ay nə qədər pul gələcək. Amma arzularımızın, düşüncəmizin, ruhumuzun sayğacını xarab eləyiblər. Heç bir qayğı, heç bir problem həqiqi vətəndaşlıq məsuliyyətini unutdurmamalıdır. Əziz dostlar, bu ölkənin gələcəyi ən əsasən bu ölkənin gəncliyindən asılıdır. Mən bugün burada xeyli sayda gənc görürəm. Bəli, gənclər bu Emir Səlimov verirəm. Gəncləri 50 nəfər düşdü, bax. Zəhv gəldib, 50 nəfər düşdü. Salam olsun. Heç vaxtına haqqı verməyən mübarizlə salam olsun işte bu gününü deyil sabahını gələcəyi düşünən taleyinə bir gör almayan cəsarətli insanlara dostlar bizim bu meydana ulaşmamıza çok çəkməyimizə cəzamadır. Bizim hükümətdən biz nə istəyirik? Biz təhlərə həlbəsəliyə bugün səsləndirmirik. Biz istəyirik ki Azərbaycan xalqı ilə bu ölkədə gezsəkdən də xalq kimi davranılsın. Biz istəyirik ki ilk növbədə ölkə insanı ilə ləyaqətli münasibət göstərilsin. Biz bu ölkədə və ən əsası hakimiyyətdən nə tələb edirik? Biz ölkəmizdə monarxiyaya qarşıyıq. Biz ölkəmizin sərvətlərinin xalq arasında bərabər paylanmalı olduğu halda xalqdan savayı bütün lazımsız yerlərə xərclənməsinə talana qarşıyıq. Hakimiyyət ki, öz xalqı ilə bütün dünyada, öz xalqını aşağılayıcı formada təqdim edirsə, onun hələ cahil, onun bugün cahil, hələ demokratiyaya hazır olmamasını vurğuluyorsa, əgər hakimiyyət Azərbaycan xalqını dünyada öz avtoritar mahiyyətini bununla izah edirsə ki, Azərbaycan hələ demokratiyaya hazır deyil, əgər belə bir vəziyyətdə Azərbaycan xalqı yenidən toparlanmayacaqsa, öz birliyini nümayiş etdirib, ayaqlanıb, öz taliyyənə bir gələliyini son qoyub, yenidən meydanlara çıxmayacaqsa, rejim əleyhinə təşkilatlanmayacaqsa, bəs nə edəcək? Bahçı oradadır.
halk göstərməlidir ki, hakimiyyət öz onun haqqında dünyada yaydığı fikirlər çox yanlışdır. Azərbaycan xalqı demokratik idarəçilə layiqdir. Hörmətli dostlar, gənclik hər bir xalqın sabahıdır, gələcəyidir. Hər bir xalq öz gəncliyi ilə qürur duymaq istəyir. Bu gün Azərbaycan gəncliyinin durumu hansı vəziyyətdədir? Bu gün biz bilirik ki, bizim gəncliyimizin potensialı böyüdür. Ona şərait yaradılacaqsa, ona əngəllər olmayacaqsa öz taleyinə sahib çıxmaq gücündədir. Amma bu gün bizim gəncliyimizin vəziyyəti o vəziyyətdədir ki, gəncliyi bu gün ən adi ehtiyaclarını belə ödəyə bilmir. Bu gün Azərbaycan gəncliyi aparılan yaratmaz idarəçilik nəticəsində evsizlikdən, gənc ailələr, evsizlikdən, işsizlikdən dağılmaq ərəfəsindədir. Biz buna qarşıyıq. Bu gün Azərbaycan gəncliyi, gənc ailələr, öz istəyirik ki, gənc ailələrimiz öz övladlarının, xanımının yanında gözü kölgəli olmasın, öz övladlarının sağlam böyütməsi üçün, ehtiyatsız böyütməsi üçün çalışsın. Biz istəyirik ki, Azərbaycan gəncliyi öz kariyerəsini qurmaq istəyirsə, Azərbaycan gəncliyi yaltallığa, məddallığa sövq edilməsin. Əgər savadı, qabiliyyəti varsa, kiminsə yanında gözü kölgəli olmadan, kiminsə yanında rüşvət vermədən, öz ləyaqəti ilə öz kariyerəsini qursun. Biz bunu istəyirik. Dostlar, bu günün gəncliyi həm də sabahın əskəridir, zabitidir, vətənin keşiyində durmaqla mükəlləfdir. Gəlin biz baxaq ki, bu gün Azərbaycan cəmiyyəti gəncliyin milli ruhunu hansı formada öldürməklə məşğuldur. Əgər Azərbaycan hakimiyyəti cəmiyyətə vətənpərvəli ruhu aşılamaq əvəzinə gəncliyin qəlbində azadlıq sevgisini möhkəmləndirmək əvəzinə, milli ruhu möhkəmləndirmək əvəzinə hər fürsətdə milli ruhu öldürürsə, bu gəncliyin qarşısını alırsa, onun gələcəyi üçün hər hansı bir addım atmırsa, onun taleyinə sahib çıxmırsa, onun inkişafının qarşısını alırsa, bu gənclik bu rejim əleyhinə təşkilatlanmasın, bəs nə etsin? Bu gün on minlərlə tələbə təhsil haqqı problemi ilə üzsədir. On minlərlə tələbə təhsili düşünmək əvəzinə təhsil haqqını necə ödəyəcəyi ilə bağlı fikirlərlə yaşayır. Bu gün minlərlə tələbə, hər il minlərlə tələbə təhsil haqqını ödəyə bilmədiyi üçün universitetlərdən xaric olunur. Ali təhsil hüququndan məhrum olur. Mitingə gəlsinlər. Biz İstefa! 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 Biz təhsil haqqı adı altında tələbələrimizə qarşı həyata keçirilən legal soyğunçuluğun durdurulmasını tələb edirik. İstefa! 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 Dostlar, bilirsiniz ki, bizim informasiya resursumuz imkan vermir ki, biz xalqın daha geniş təbəqəsi ilə ünsiyyət quraq. İnsanlarımıza alternativ seçim imkanı çatdıraq. İnsanlarımıza çıxış yollarını çatdıraq. Bizim daha böyük kütləyə çıxmamız imkan yoxdur. Təəssüf ki, insanlarımızın hər mənada seçim imkanını əlindən alıblar. Hakimiyyət belə bir məqamdan sui-istifadə edib, xalq arasında belə bir təbliğat aparır ki, sanki bu xalqa azadlıq veriləcək təqdirdə öz müqəddəratını həll etmək iqtidarında deyil. Sanki bu xalq hələ demokratiyaya hazır deyil. Bu təbliğat aparırlar. Sanki bu xalq öz rəhbərini, özü müstəqil şəkildə seçib, istədiyi vaxtda, lazım bildikdə onu seçki yolu ilə dəyişmək iqtidarında deyil, ola bilməz. Rüşvətsiz şəkildə təmiz əllə bu dövləti idarə edə bilməz. Bunun təbliğatını aparırlar. Bununla da istəyirlər ki, desinlər ki, buna nail olmaq istəyirlər ki,
Azərbaycanda hakimiyyətin uzadılmasına nail olsunlar. Qorxu mühiti yaradılsınlar, yaratsınlar və beləliklə də hakimiyyətdəki ömürlərini maksimum mümkün qədər uzatsınlar. Amma mən bugün bu xalq bugün bu meydana bu qədər kütləviliklə toplaşmaqla onu göstərdi ki, bu xalq artıq əvvəlki tək taleyinə bir canə qalmaq fikrinə deyil. Bu xalq artıq seçimi bilir, alternativi bilir. Azərba! Azərba! Əgər bu xalq, əgər bu xalqın bütün məhrumiyyətlərə baxmayaraq mümkün imkanların mübarizənin önündə gedən dəyərli ziyalıları, liderləri varsa, əgər bu xalqın minlərlə cəsarətli insanları bu gün meydana toplaşıbsa, mən əminliklə deyirəm ki, bu xalq əbədiyyən azadlığa möhtac qala bilməz. Əbədiyən qələbəyə əziyyət qala bilməz. Qələbəmiz uzaqda deyil dostlar. Hər birinci təşkilatlanmağa dəvət edirəm. Gələcəyimiz uğrunda mübarizədə fəal olmağa çağırıram. Sağ olun, varım. Əziz sən vətənlər, ən dəhşətli olan həm də bilirsinizmi nədir? Bu xalqı ən xırda uğurlara sevinməyə məcbur ediblər. Ən xırda uğurlardan təsəlli tapmağa məcbur ediblər. Manatın 2 qəpik qiyməti qalxıb reklam edirlər ki, sevinin. O boyda 25 ildir torpaqlar qalıbdı, 94-cü ildə azad olunmuş şəndə yenidən təbliğat qurublar ki, Cocuq Mərcanlıya sonra sevinin, bu bəhsinizdir. Yalanasın! 116 manatlıq əmək minimum əmək haqqını 116 manata qaldırıblar, deyiblər ki, buna görə sevinin. Bizi böyük uğurlardan məhrum ediblər. Bizi cılız şəxs uğurlara sevinməyə məcbur ediblər. Dostlar, bu problemləri, bu neqativləri aradan qaldırmağın bir yolu da bilirsinizmi nədir? Bütün bu neqativ saçanlar xalqın ictimai qınağını görməlidir. Seçdə saxtakarlıq eləyən müəllim xalqın nifrətini görməlidir. Haqsız, ədalətsiz hökum çıxardan hakim xalqın nifrəti ilə üz-üzə qalmalıdır. Üzə duran adam, yaltaqlıq edən ziyalı, elm adından danışan elmsiz, savadsız adam xalqın qınağı ilə üz-üzə durmalıdır. Milyardları talan edən adam bu uğuru rahat yeyə bilməməlidir. Nəfəs rahat nəfəs ala bilməməlidir. Evindən bayıra çıxanda insanların nifrəti ilə, nifrətli baxışları ilə qarşılaşmalıdır. Heç kim bu xalqın haqqını yeyib, bu insanları zülmə, faciəyə düçar edib rahat yaşamamalıdır. Hər an, hər dəqiqə qapısının döyüləcəyini gözləməlidir. Hər an, hər dəqiqə onun bu cinayətindən hamının xəbərdar olduğunu bilməlidir. Və bunu biz sona qədər göstərəcəyik. Ləyaqətli, mübariz insanların nümunəsi ilə göstərəcəyik. Mən indi çıxışın sözü dəyərli ziyalımız, tanınmış tarixçi, Milli Şuranın sədri Profesör Cəmil Həsənliyə verirəm. Dəyərli dostlar, bütün çətinliklərə baxmayaraq, bütün sədləri aşaraq, bugün bu meydanda üç rəngli, ay ulduzlu, azadlıq ruhlu bu bayrağın kölgəsinə sığınanlara eşq olsun. Yüz hilə qurdular sizin qarşınızda. Yüz oyun çıxartdılar ki, miting baş tutmasın. Siz öz əzminizlə, öz iradənizlə bu gündə meydandasınız. Bu gündə millətin tarixini siz yazırsınız. Millətin taleyini siz müəyyən edirsiniz. Sizlərə eşq olsun. Milli Şura olaraq hədəflərimiz millətimizin şərəfli, ləyaqətli, firavan yaşam haqqını təmin etməkdən ibarətdir. Milli Şura olaraq hədəflərimiz millətimizi azad dünyanın içində görməkdir. Milli Şura olaraq hədəflərimiz
dünyevi değerler çerçevesinde modern, azad, demokratik seçkiye, bugünkü dünya değerlerine uygun bir Azerbaycan görmektir. Ve bugün bu meydana yığılanların da esas hedefleri bundan ibarettir. Bizim üç renkli ay yıldızlı bayrağımızla yanaşı, siz burada bir neçe Avropa İttifakı'nın, Avropa Birliği'nin bayrağını görürsünüz. Bir kadar evvel dediler, konuşu ve bizimle bir coğrafyada olan devletlerin bir hissesi artık oraya integrasiya olup, halbuki Azerbaycan öz demokratiya potensialına göre hemin dünyaya daha tez integrasiya olmalıydı. Öz servetlerinin hacmine göre daha çok Avrupa hayat hakkına sahip olmalıydı. Ama ülkemizin başında duranlar ne ettiler? Kurşandılar korrupsiye, monopolya yarattılar, rüşvet şebekesi yarattılar, halkın malın taladılar, servetin taladılar. Ayrı ayrı offshore şirketlerde büyük hesablar şişirdiler. Bunun bedelini kim ödemeli oldu? Halkımız ödemeli oldu. Ve bu günleri liyakatlı bir hayat hakkına sahip olmalı olan millet hansı sergerdan gündedir? 30 yıl, 40 yıl emeğin, sağlamlığın cemiyete verip değer yaratmış insanları bu hakimiyet 100 manat, 90 manat, 110 manat pensiya vermekle maddi cihetten hansı değersiz vaziyete salıbdı? Beyim Azerbaycan halkı, Azerbaycan pensiyatçısı belə mi hayat hakkına malik idi? Ne kadar ki halkın ezmi ve iradesi ortada değil, ne kadar ki bu hakimiyet halkın ezmi ve iradesiyle düğünlenen yumruklarıyla gürleyen gür sesiyle karşılaşmayıp milletimiz bu zelaletin içerisinde olacaktır. Bir anlığa dikkat yetirin. Bizimle bir vaxtlar bu meydanlarda miting keçiren insanların bir hissesi artık burada şekilleri nümayiş ettirilir. Artık hapslerdedir. Siyasi mehbus, vicdan mehbusu kimi hapiste saklanırlar. Ben bu meydana göz gezdiririm. Öz peşe faaliyetin büyük şeref ve liyakatla yerine getiren çok namuslu bir jurnalist vardı, Rasim Aliyev. Hani o? Hakimiyetin yerittiği harın idman siyasetinin kurbanı oldu Rasim. Bizim geçirdiğimiz aksiyaların informasyon blokun yerine getiren Mehman Hüseynov niye tecrid olundu? Mehman, axı siz halka beyan etmiştiniz ki harda korrupsiya halları görürsünüzsə gelin beyan edin. Hatta kimliğinizi de açıklamayabilirsiniz. Ne oldu bəs? Mehman öz kamerasıyla çoxlu obyektler gösterdi. Çoxlu hedefler gösterdi. Mehman korrupsiyanın büyük bir şebekesinin izine düştü. Niye tuttunuz Mehman'ı? Çünkü onun kamerasında özünüzü gördünüz. Onun kamerasında... Dostlar, bizim ülkemiz elbette millet sayıyla müeyyen edilmir ama erazisine ve ehalisinin sayına göre o kadar da büyük ülke değil. Ama mehbus düşergesine göre
dünyanın ən böyük ölkələrindən biri sayılır. 10 milyonluq bir əhalisi olan Azərbaycanda bu günləri 160 nəfər ətrafında siyasi məhbus var. Onların böyük əksəriyyətinin şəkilləri buradadır. Mən real hərəkatının lideri İlqar Məmmədovu görürəm. Nədən ibarətdir İlqar Məmmədovun günahı? Hadisə baş verəndən sonra 15 dəqiqə hadisə yerinə baxıbdır. Bəyən bunun üstündə adama 7 il iş verərlər və belə məhkəmə sistemi olan ölkə belə məhrumiyyətlərə düçar olmağa məhrumdur. Mənim gənc dostum, fədakar dostum, gənc olduğu qədər də kifayət qədər yetkin İlkin Rüstəmzadə eyni adamlar, eyni günah üstündə, eyni maddə ilə tutuluqlar. Necə olur ki, sən bunların hamısını həbsi azad edirsən, amma İlkin Rüstəmzadəni həbsi azad etmirsən, həbsdə saxlayırsən. İlkin bu günləri Azərbaycan gəncliyinin tarixini yazan gənclərdən biridir. Eşq olsun İlkin Rüstəmzadəyə. Qiyasla, bayramla, Fərid Əhmədli ilə birlikdə bu günləri Azərbaycan gəncliyinin, bizim digər blogerlər də, gənc jurnalistlər də həbsdə olanlar var və mən onların hamısının adını çəkə bilmirəm. Bu günləri Azərbaycan gəncliyinin simasın, sifətin, Elgiz qəhrəmanlığının adını çəkmək istəyirəm. Onlar yaradırlar. Bu günləri Azərbaycan Xalq Cəbhəsinin rəhbərliyinə daxil olan çox böyük istedadlı bir qrup gənclər və fədakar insanlar bu rejimin saxta əməllərinin quraşdırdığı cinayət işlərinin qurbanı olubdur. Mən Fuad Qəhrəmanlını, Asif Yusiflini, Məmməd İbrahimi və mənim tələbəm və dəyərli dostum Seymur Həzini burada qeyd etmək istəyirəm. Və əminliklə demək istəyirəm ki, Seymur Azərbaycan jurnalistikasının yetişdirdiyi, bu müstəqillik illərində yetişdirdiyi ən fədakar, ən intellektli jurnalistlərdən biridir. Burada mən... Bu hakimiyyətin ayrı bir istiqamətdə yaradıcılıq potensialı olmasa da, şər işlərdə, oğurluq işlərdə çox böyük istedad sahibləridirlər. Bunlar korrupsiyanın mükəmməl şəbəkəsini yarada bilirlər. Monopoliyanın toxunulmaz torun toxuya bilirlər. Bunlar siyasi məhbuslar azmış kimi insanların özünün həbs yeri, insanların özlərinin həbsə alınması azmış kimi girov məhbuslar dəstəsi yaradıblar. Girov məhbuslar qrupu yaradıblar və son 2 ildə çoxlu sayda günahsız insan öz yaxın qohumunun, valideyninin, uşaqlarının, digər yaxın qohumlarının siyasi fəaliyyətinə görə həbs olunublar. Mən burada Murad Ədilovun şəklini görürəm. Mən onu fədakar bir insan kimi tanıyıram və burada Faiq Əmirlinin şəklini görürəm. Elnur Seydovun şəklini görürəm. Talib Bağırzadə və digər dindar bizim məhbusların şəklini görürəm. Azərbaycan!
Dostlar, bir kəlmə. Mən demək istəyirəm ki, bu Nardara məhbuslarının məhkəmə prosesində mütəmadi olaraq iştirak eləmişəm. Və qeyd eləmək istəyirəm ki, insanların təsəvvür eləyə bilmədiyi işgəncələri bu Nardaran məhbuslarına veriblər. Və bu Nardaran məhbusları Azərbaycan hüquq mühafizə orqanlarının hansı cinayətin içərisində olduğun çox açıq şəkildə ortaya qoydu. Mən burada Əli İnsanovun şəklini görürəm. 11 illik ona verilmiş cəzanı yatdı. 4 il, 5 il bundan qabaq Avropa İnsan Haqları Məhkəməsinin onun haqqında azad edilmə qərarı olduğu halda bugünə qədər azad olunmadı. Bu adam xarakter nümayiş elətdirdi. Bu adam nümunə yaratdı. Ona görə də mən bu günləri burada bizim o satirik şair Hüseynli var, Hüseynli var, olan gənclərin hamısına azadlıq tələb edirəm. Milli şura olaraq biz kimliyindən asılı olmayaraq, siyasi mövqeyindən asılı olmayaraq, məzhəb fərqindən asılı olmayaraq, dini etiqadından asılı olmayaraq, hər kəsə nahaqdan tutulmuş, şər böhtən əsasında tutulmuş hər kəsə azadlıq tələb edirik. Dostlar, biraz əvvəl qeyd olundu. Mitingimizin şüarı talana yox, yalana yox, monarxiyaya yox, siyasi məhbusları azadlıqdan ibarətdir. Bir anlığa sual edirəm. Niyə bizim sərvətlərlə zəngin olan məmləkətimizin insanları belə ağır duruma düşübdü? Bu ilk növbədə hakimiyyətin yeritdiyi yaratmaz siyasətin nəticəsidir. Bu ilk növbədə hakimiyyətin yeritdiyi talançılıq siyasətinin nəticəsidir. Cəmisi iki nazirliyin məsələsi məhkəmə araşdırmasına getdi çıxdı. Öz də bunların öz məhkəməsinin araşdırmasına getdi çıxdı. Nəyin şahidi olduq? Dövlətin Nazirliyində qara kassa yaradılıb. Korrupsiya kassası yaradılıb. Mənbəyi hardandı? Xidmətlərin və mallar, satın alma malların qiymətlərin dəfələrlə şişirdilməsindən. Bu yaxınlarda bəlli oldu ki, dəmir yol çəkilişi ilə bağlı satın alınan avadanlıqlar öz qiymətindən 5 dəfə artıq sənədləşdirilib. Belə məmləkətin əhalisi, belə hakimiyyəti olan, belə oğru hakimiyyəti olan məmləkətin əhalisi aclığa düçar olmalıdır. Uzun müddət korrupsiyaya qarşı çoxlu komissiyalar yaradıblar. Biri prezident aparatında, biri prokuraturada, biri qanuni əsasla, biri ictimai əsasla və hər yerdə hətta ananım zənglər üçün belə qaynar xətlər açıblar ki, amandır, biz korrupsiyaya qarşı mübarizə aparırıq, tez məlumat verin, biz korrupsiya faktlarını aşkarlayaq. Bu qədər mübarizə aparılır. Bu mübarizənin fonunda nə üçün korrupsiyaya qarşı mübarizə bir nəticə vermir? Ona görə nəticə vermir ki, bu ölkədə korrupsiyanın başında İlham Əliyev özü dayanır. İstefa! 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 Niyə bu məmləkətdə qiymətlər od tutub yanır? İndi vətəndaşlarımız bir qiyməti bir dəfə görə bilirlər. İkinci dəfə dükana gedəndə artıq yüksəldilmiş, artırılmış qiymətlərdir. Ona görə ki, birincisi bu məmləkəti
talan eləyib idxan üzərində oturdurlar. Yerli istehsal yoxdur. İkincisi, idxan üzərində monopoliya qurublar. Bu monopoliya bir neçə şəxsin əlində toplanıb, millətə qiymət diktəsin bunlar edirlər. Ölkənin bazarına qiymət nırxın bunlar qoyurlar. Bu qədər deyirlər. Nə üçün monopoliyaya qarşı mübarizə bir effekt vermir? Ona görə ki, monopoliyanın başında İlham Əliyev özü dayanır. İstefa! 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 Dəyərli dostlar, sevgili gənclər, 100 illik cümhuriyyətçilik ənələrimiz var. Gələn il bu meydanda ucaltdığınız ay ulduzlu bayrağın, üç rəngli bayrağın məmləkətimizdə ucaldılmasının 100 illiyi tamam olur. Biz qurucu babalarımıza zaman zaman borçluyuq, öz canlarını, mallarını fəda edib bu millət üçün bir cümhuriyyət qurdular. Elə bir cümhuriyyət ki, Avropadan gələnlər həmin devirdə öz məmləkətlərinə şifrəli formada yazırdılar. Burada elə bir demokratik cümhuriyyət qurulub ki, Birinci dünya müharibəsindən sonra yaranmış Avropanın yeni dövlətlərinə nümunə ola bilər bu cümhuriyyət. Biz Milli Şura olaraq həmin cümhuriyyətçilərin varisləriyik. Azərbaycan Cümhuriyyətin quranlara eşq olsun. Amma bugün biz hansı mənzərəni görürük? Ölüm olsun! Azərbaycan! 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 Biz hansı mənzərəni görürük? 95-ci ildə Konstitusiya qəbul olundu. Hər 3 ildən, 5 ildən bir başladılar dəyişiklik etməyə. Bu dəyişikliklərin hansı xalqın, rifahın, demokratiyanın səviyyəsin, vətəndaş cəmiyyətin dairəsini genişləndirmək üçün yaradıldı? Hamısı Əliyev xanədanının hüquqlarını daha da genişləndirmək, hakimiyyətin bir əldə toplanmasına hüquqi əsaslar yaratmaq və bir ailə tərəfindən hüdudsuz olaraq ölkənin idarə edilməsinə hüquqi baza yaratmaq. Sonuncusunu da siz gördünüz. İkinci vitse-prezident olmaq istəyirəm. Sonuncusunu da siz gördünüz. Bugün bəzi çeşidli toplantılarda hələ bir deyirlər ki, biz idarəçilik sahəsində dünyaya nümunə veririk. 21-ci əsrdə bir prezident sərəncam verib öz həyat yoldaşını vitse prezident təyin edirsə, bu dünyaya hansı nümunədir? Əgər bu günləri Azərbaycan vətəndaşı $70-80 dollara, Azərbaycan pensiyası $70-80 dollar pensiyaya yaşayabilirsə və yaxud dövlət ona bunu verirsə, bu hansı nümunədir? Bu günləri hansı beynəlxalq qalmaqalı, harada korrupsiya faktını axtarırlar, oradan Azərbaycanın adı çıxır. Beynəlxalq Avropanın 50 il, 60 il mövcud olan təşkilatlarına da bunlar rüşvəti aparıb saldılar. Bu hansı nümunədir? Ona görə də istəyir. Bu günləri biz ona görə buradayıq ki,
cümhuriyyətçilik ənənələsinə dəstək verək. Bu gün biz ona görə buradayıq ki, ailə klan hakimiyyətinə yox deyək. Bu gün biz ona görə buradayıq ki, korrupsiyaya yox deyək, talana yox deyək, yalana yox deyək. Azərbaycanın potensialı böyükdür. Azərbaycan xalqının əzmi, iradəsi güclüdür. Mən əminəm ki, bu xalq öz iradəsini ortaya qoyub, öz haqqına nail olacaq. Eşq olsun bu xalqa. Eşq olsun. Eşq olsun. Əziz həmvətənlər, bir daha dəyərli vaxtınızı ayırıb bu meydana gəldiyiniz üçün, vətəndaşlıq nümunəsi göstərdiyiniz üçün hər birinizə təşəkkür edirəm və bu yolda ardıcıl olmağı arzulayıram. Mitingimiz yekunlaşmaq üzrədir. Mən indi mitingin qətnaməsini oxumaq üçün sözü Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin İdarə Heyətinin üzvü Turan İbrahimə verirəm. Miting tez tez olsun! Milli Şuranın 8 aprel mitinginin qətnaməsi. Azərbaycan hakimiyyəti özünün yaratma siyasəti ilə ölkənin siyasi və sosial-iqtisadi baxımdan fəlakətdə sürüşləməkdədir. Ölkə avtoritet idarəsilik ən ilbaşı şəkil alır. Hakimiyyət tamamilə bir ailənin əlində cəmləşdirilir. Ölkə başçısı 2016-cı ilin sentyabrında keçirilən saxta referendumla yararlanıb, ailə üzvlərini yüksək dövlət vəzifələrinə gətirir. İlham Əliyev həyat yoldaşını birinci vitse-prezident təyin etməklə Cümhuriyyətinin 100 ilini qeyd edəcək Azərbaycana və azərbaycanlılara faktiki həqarət edib. Müasir dövrün ən qatı diktatorları, kral və şahları belə öz həyat yoldaşlarını özlərinə rəsmən müavin təyin etməyiblər. Azərbaycan hazırda beynəlxalq hesabatlarda azad olmayan, avtoritarizmin gücləndiyi, söz və mətbuat ifadə azadlığına qənim kəsilmiş ölkələr kateqoriyasında yer alır. Ölkə siyasi məhbusların sayına görə ilk yerlərdən birini tutur. Ölkə daxilində müstəqil və müxalif fikri yayacaq media quruluşu qalmayıb. Belə media orqanlarından axırıncısı Azadlıq qazisinin çapı ötən ilin sentyabrında süni əngəllə dayandırılıb. Hazırda Azərbaycan auditoriyası üçün müxalif və fərqli fikir yayan bir neçə sayt qalıb ki, onların da ölkə daxilində girişinə hakimiyyət texniki əngəllər yaratmaqda imkan vermir. Müxalif mövqeli ictimai siyasi təşkilatlar üçün dözülməz fəaliyyət şəraiti biraz da ağırlaşdırıb. Ölkə faktiki polis rejimi hökm sürür. Siyasi təqiblər və həbslər, saxlama yerlərində işgəncə və zorakılıqlar adi hala çevrilib. Ölkəni demokratik qəb dünyasından tamamilə qoparıb, məhdud sayılı diktatorlar sırasına qoşmaqla faktik təcrid vəziyyətinə salırlar. Bütün bu repressiv və sərt avtoritar idarəçiliklə ailə hakimiyyətini gücləndirmək isə bir məqsəd güdür. Ölkə sərvətlərini talamağa daha rahat davam edə bilmək. İlham Əliyev ölkəni defakto öz ailəsinin də hər kirliyyətinə çevirir, xalqa isə heç ucuz işçi qüvvəsi kimi də baxmaq istəmir. Ölkə iqtisadiyyatının bütün gəlirli sahələri Əliyevlər ailəsinin əlində cəmlənib. Bu ailənin korrupsiya əməlləri barədə beynəlxalq səviyyəli ifşa faktlarının sayı hesabı bilinmir. Ölkənin sosial-iqtisadi həyatı səbatsızla yürüdülən bir ailədə cəmlənmə siyasətinin təsiri ilə damadağın olub. Əhalinin dolanışığı və sosial problemləri ağırlaşıb, ölkənin çarəsizlikdən doğan intihar halları bürüyüb. Korrupsiya və monopoliya, inzibati zorakılıq, qanunları mürtəciləşdirmək və səyə salmamaq, cəmiyyətə ədalətsiz münasibət, vətəndaş haqlarını tapdamaq dövlət siyasətində çevrilib və geriyə dönüşü mümkünsüz görünən dağıcı xarakter alıb. Milli Şura bütün bunları nəzərə alaraq, aprelin 8-də keçirdiyi etiraz mitingi adından tələb edir. Hakimiyyətin ən üst səviyyələrdə körüklənən talancı siyasəti dərhal durdurulsun. Korrupsiya və monopoliyanın ləğvi üçün təcili real tədbirlər görülsün. Əhalinin günbəgün ağırlaşan sosial vəziyyətini yaxşılaşdırmaq üçün təsirli addımlar atılsın. Müavinət və sosial ödənişlər real devalvasiyaya uyğun həcmdə artırılsın. Müvafiq sosial güzəştlər tətbiq olunsun. Siyasi məhbuslar təcili və qeyd-şərtsiz azadlığa buraxılsın. Ölkədə köklü dəyişikliklər istiqamətində təcili tədbirlərə başlanılsın. Ailə hakimiyyətinin dəstəkləşdirmə siyasətinə imtal olunsun və islahatlar üçün təməl addımlar atılsın. Söz, mətbuat və ifadə azadlığı, həqiqi çoxpartiyalılıq, ictimai siyasi fəaliyyət sərbəstliyi təmin edilsin. Ölkənin Avropa Birliyi ilə müsbət nəticələr hesablanmış diyaloqu intensivləşdirilsin. Avrointeqrasiya, Avropa Birliyi ilə assosiasiya sazişi imzalamaq istiqamətində xarici siyasət kursu izlənsin. Dostlar, bununla da bugünkü mitingimiz başa çatır. Tezliklə növbəti mitinglərdə görüşəcəyiz. Var olun. Thank you.
Biraz daha. Müəllim siz müəllim. Biraz sol edin, biraz sol edin. Yaşa Önder, yaşa! Yaşa Önder! Çıkır, çıkır. Yaşa Önder'e bak tarzı.